Salam əziz və dəyərli müəllimlər, bugünkü mövzumuz determiners mövzusudur, quantifiers mövzusudur. Bugün sizlərlə quantifiers, yəni təyin edici sözlər, numerativ sözlərin hansı isimlərlə işlənməsini izah edəcəyim. Deməli, bu təyin edicilər, quantifierslər, ya sayıla, əsasən, ya sayıla bilməyən isimlərin işlənir, ya sayıla bilən cəm isimlə işlənir, ya hər ikisi ilə işlənir, bir neçəsi var ki, onlar da tək isimlə işlənə bilir. Bugün mən sizə ayıraraq deyil də, detallı şəkildə bir-bir hamısının izahını verəcəyim. Determiners deyərkən, quantifiers deyərkən ağla ilk gələn much, many, few, a little, a few, little, sonra some, any və s. bunlar yada düşür. İndi başlayaq bir-bir hamısının izahına. İlk öncə başlayaq birinci some və any-dən. Sam, onun inkar və sual cümləsində alternativi olan any-dən. Sam özü bir neçə bir qədər deməkdir. Əgər sayılan isimlə işlənirsə, bu zaman isim cəm olmalıdır. Məsələn, some girls. Əgər bu sayıla bilməyən isimlə işlənirsə, o zaman bir qədər deməkdir. Deyək, some water. Sam özü həm də of-la işlənə bilir və bu zaman özündən sonra təyin edici gəlməlidir. Belə ümumiləşdirək of-la işlənənləri, ümumi deyək ki, əgər bu təyin edicilərin hansının özündə of yoxdursa, yəni biz ona of-u əlavə ediriksə, özündə of yoxdursa, baxın, Sam da özündə of yoxdur. Hansına biz of əlavə ediriksə, fərqi yoxdur. Hansına of əlavə edə biliriksə, bu zaman onun yanında təyin edici olmalıdır. Ya the, ya this, ya those, ya that. Bilirsiniz ki, bəziləri var ki, sayıla bilməyən isimlə işlənir. Ya this. Ya da yerli kalda əvəzlik, yerli kalda isim, my, Albert's. Bundan sonra isə bu təyin ediciyə görə biz burada isim işlədirik. Məsələn, this ilə bilirik ki, cəm isim işlənir. Zolusla cəm isim işlənir. Zət ilə, this ilə ya sayıla bilməyən isim, ya sayıla bilən tək isim istifadə olunur. Yəni, bunları nəzər alaraqdan onların yanında işlətmək lazımdır. Yəni, bilmək lazımdır ki, hansında of yoxdursa, biz ona of əlavə edəndə yanında təyin edici olmalıdır. O təyin edicilərdə, arxada gördüyünüz kimi, lövhədə yazmışam ki, o təyin edicilərdən istifadə edə bilərik. İndi Sam'a baxaq. Sam dedi ki, of qəbul edərkən bu təyin edicilərdən istifadə olunur və hər iki isimdən istifadə edə bilərik. Məsələn, Sam, of, the, bundan sonra gəlir ya sayıla bilməyən isim, ya sayılan cəm isim. Deməli, ya da ki, this, ondan sonra those. Bunlardan sonra cəm isim, that, this. Bunlardan sonra isə uncountable noun, yəni sayıla bilən, sayıla bilməyən isim. This-lə zətdən sonra sayıla bilməyən isim, z-dən sonra həm sayıla bilməyən isim, həm sayılan cəm isim. This, those deyir isə də bu zaman plural countable, yəni sayılan cəm isim işlənir. Deməli, baxaq indi. Biz samuf quruluşunu o zaman istifadə edirik ki, burada burada olan, məsəl üçün, burada verilmiş isimlər bizə müəyyən olsun. Məsəl üçün, biz deyirik ki, some of the children are in the yard deyiriksə də, bu bildiyimiz, tanıdığımız müəyyən uşaqlar həyatdadır demək istəyirik. Ancaq some children deyiriksə də, bu ümumiyyətlə nəzərdə tutulur. Bəzi uşaqlar deməkdir və yaxud bir neçə uşaqlar deməkdir. Bu zaman artıq biz xüsusiləşdirmirik, ümumi mənada danışırıq. Əgər samdan sonra of the quruluşu varsa, burada xüsusiləşdiririk. Bildiyim, yəni tanıdığımız, bildiyimiz isimlərdən söhbət gedir deməkdir. Yox, əgər birbaşa gəlirsə, bu zaman biz onu istifadə edirik, deməli, ümumi mənada. Ümumi mənada, yəni bir neçə uşaqlar və yaxud
cümlənin əvvəlində gəlirsə, inkar cümləsinin əvvəlində gəlirsə, san bəzi mənasında da istifadə oluna bilir. Məsələn, deyək ki, inkar cümləsində işlənəndə san cümlənin əvvəlində some of the children. Some of the children demək. Deyək ki, some children don't like milk. Don't like milk. Biz some-ı adətən nəqli cümlə, təsdiq cümlədə istifadə edirik. Ancaq o, inkar və sual cümləsində də istifadə edilə bilər. İnkar cümləsində cümlənin mübtədası olmalıdır. Yəni, belə yadda saxlayaq. Some plus not olar, amma not plus some olmaz. Some bir də arzu, xahiş bildirilən sual cümlələrində would you, could you, can you, do you cavabı yes, no ola biləcək. Sual cümlələrində biz arzu, xahiş mənasında işlənən cümlələrdə biz some-ı sual cümləsində də istifadə edə bilərik. Some-dan sonra dedik həm cəm isim, yəni sayılan cəm isim, həm sayılmayan isim gəlir. Amma bir quruluş var ki, some azə quruluşu var. Orada some-dan sonra biz tək isim istifadə eləyə bilərik. Məsələn, deyək ki, I bought these shoes some shop or other. Burada biz shop-u gördünüz, tək-tək işlətdik. Biz bunun yerində cəm isim istifadə edə bilmərik. Burada some article mənasında istifadə olunubdur. A shop or other da deyilir bu, yəni quruluşa. Bunu da deyə bilərik. Deməli belə, some cəm isimlə işlənə bilir, some sayıla bilməyən isimlə işlənə bilir, some tək isimlə or other strukturundan istifadə oluna bilir. Some-ın özündə of olmadığından biz ona of əlavə edərək ondan sonra digər o, bütün o of olmayanlar, özümüz of əlavə elədiyimiz təyin edicilər kimi, özündən sonra bu təyin edici deyək, yəni numerativ sözlər kimi, özündən sonra ofdan sonra təyin edici gəlməlidir mütləq. Çünki özündə of yoxdur, biz of əlavə edirik, onu xüsusiləşdiririk. Yəni, biz onları hər hansı bir isim üçün istifadə edə bilmərik. Artıq o isim bizə tanış olmalıdır. Biz o ismi tanımalıyıq. Belə, some-ın sual və inkar cümlələrində alternativi n-dir. Yəni, some normalda sual cümləsində n ilə əvəz olunur. Məsələn, deyək ki, I have some books. Biz bunu inkar deyəndə I don't have any books. Ancaq bəzən biz some-ı normal inkar cümləsində istifadə edə bilərik, bu exception-dır, yəni istisna haldır. O istisna haldır, sizin nəzərinizə çatdırım. Məsələn, deyək ki, mən deyirəm ki, mən ev tapşırığını heç etməmişəm. Burada biz eyni istifadə edəcəyik. I haven't done any of my homework. Əgər mən demək istəyirəmsə, mən ev tapşırığının birazını etməmişəm. Onda artıq deyirik ki, I haven't done some of my homework. My homework. Bu, some və any-nin izahıdır. Any inkar cümlələrinin mübtədası ola bilmir. Any yalnız notdan sonra istifadə oluna bilir. Yəni, any, not plus any olar, amma any plus not olmaz. Bunu belə nəzərdə saxlayın. Məsəl üçün, any doctor can do this. Hər həkim bunu edə bilər. Bu mənada, hər hansı mənasında, deməli, any cümlənin mübtədasının təyin edici olaraq təsdiq cümlədə istifadə oluna bilər. Belə, indi isə digər təyin ediciyə keçək. İndi isə gördüyünüz kimi, a lot of, many, much, plenty of-dan danışacaq. A lot of, many və much-ın nəqli cümlədə
istifadə olunan bir formasıdır. Elə tovu biz təsdiq nəqli cümləsində istifadə edirik. Yəni təsdiqdə nəqli cümlədə istifadə edirik. Biz elə tovu sual inkar cümlələrində istifadə etmirik. Baxmayaraq ki, American English-da yəni bu elə tovu inkar cümləsində istifadə oluna bilir. Elə tovu amma normalda təsdiq cümləsində istifadə olunur. Onun alternativi olan many və much İnkar cümləsində istifadə olunur, sual cümləsində istifadə olunur. Həmçinin plenty of da təsdiq cümləsində istifadə olunur. Deməli, a lot of özündən sonra ya sayıla bilən cəm isim, ya da sayılmayan isim tələb edir. I have a lot of və yaxud a lot of və yaxud lots of da deyə bilərik. Lots of. Lots of. Bundan sonra isə ya gəlir sayılan cəm isim, a lot of books, məsələn, deyək ki, books və ya water və ya juice və s. sayıla bilməyən isimdə istifadə oluna bilər. A lot of çox-çoxlu deməkdir. Onun alternativi olan plenty of isə kifayət qədər deməkdir. Yəni, bu plenty of-u biz kifayət qədər mənasında istifadə edirik. Yəni, həmişə onları bir-biri ilə alternativ şəkildə istifadə edə bilmirik. Yəni, a lot of-la plenty of bir-biri ilə alternativ şəkildə istifadə edilmir. Əgər biz, məsəl üçün, demək istəyirik ki, niyə belə görsənir, o çoxlu kilo itirib, biz onu istifadə edəcəyik orada biz a lot of. Çünki burada negatif fikir var biraz. O zaman biz a lot of istifadə edirik. Məsəl üçün, she looks pale, he has lost, she has lost a lot of weight. İndi gördüyünüz kimi burada artıq a lot of weight dedik. Burada yəni çoxlu kilo itirib, çox solğun görsənir mənasındadır. Biz burada plenty of demirik. Yox, əgər müsbət mənada demək istəyiriksə, bu zaman orada plenty of istifadə edə bilərik. Əgər müsbət mənada, indi hal-hazırda müasir vaxtda çəki itirilməsinə biraz yəni müsbət mənada baxırlar. Onda məsəl üçün plenty of-dan o zaman istifadə edə bilərik. Əgər neqativ bir hava varsa, orada biz istifadə edəcəyik a lot of-u. Yox, əgər yəni xoşnut bir hadisədirsə, onu danışanda biz plenty of-dan istifadə edəcəyik. Gəlin indi many və much-a. Many və much a lot of-un inkar və sual cümləsində istifadə olunan alternatividir. A lot of books deyərkən biz onu inkarda deyəcəyik many books. Sualda deyəcəyik many books. Ancaq biz deməli a lot of water deyiriksə də biz onu inkarda, sualda much water istifadə edəcəyik. Lakin many və much-ı nəqli cümlə, yəni təsdiq cümlədə də istifadəsini görürsünüz. Many və much təsdiq cümləsində istifadə olunur. Əsl ingilis dilində many və much təsdiq cümləsində təyin edicisiz istifadə olunmur. Yəni, təyin edici ilə istifadə etməliyik. Məsələn, I have so many books deyə bilərik. I have too many books deyə bilərik. Yəni, burada yanında təyin edici olmalıdır. O many-ni, much-ı təyin edən bir təyin edici olmalıdır ki, biz onu nəqli cümlədə istifadə edək. Əks halda istifadə olunmur. Baxmayaraq ki, dim testlərində bu cümlələrə çox rast gəlirsiniz. Amma yəni, o əsl ingilis dilində istifadə olunur təyin edici ilə. Many-nin bəzi quruluşları var. Məsəl üçün, many books-a bərabər olan a great many books-da deyə bilərik. Many books. Xəbər cəm olur, yəni plural verb. Plural verb istifadə edirik. Sonra deyirik many a. Many a strukturundan istifadə edirik. Burada artıq singular noun plus singular verb. Yəni xəbər də tək istifadə edirik many a quruluşunda. Sonra gəldik much-a. Much bilir ki, sayıla bilməyən isimlən işlənir. Ancaq much-ı biz həm də sayılan tək isimlə istifadə edə bilərik. Məsələn, much of the much of the forest was destroyed by the fire. Yəni, burada isə
A large part of manasındadır. A large part of. Part of manasındadır much. Yəni böyük bir hissəsi manasındadır. Much of-dan sonra tək isimdə istifadə olunur. Much of-dan sonra ha, tək isimdə istifadə olunur. Ancaq much-dan özündən sonra sayıla bilməyən isim istifadə olunur. Plenty of da bu dediyim qaydalara tabidir. Plenty of inkar və sual cümlələrində işlənmir. A plenty of deyilən bir quruluş yoxdur. Artikli ilə biz bunu istifadə edə bilmərik. Many-nin quruluşlarından danışdım sizə. Deməli, a lot of-un istisna hallarından danışdım. İndi isə keçək digər təyin edicimizə. Digər təyin edici keçməmişdən əvvəl mən eyni haqqında demək istədiyim bəzi yəni sözlər var. Deməli, bəzi feillər var ki, negativ mənadadır. Bəzi negatif sözlər də var ki, bunlara broad negatives deyirlər. Hardly, scarcely, barely, never və s. Bunlarla istifadə olunur any. Onlardan sonra any gəlir. Regretly, denied və s. Bu feillər hansı ki negatif mənadadır. Bunlardan da sonra any istifadə olunur. Without-dan sonra any istifadə olunur. If-lə any-nin istifadəsi. Çox adam deyir ki, if-dən sonra any gəlməz. Bunun yəni if-dən sonra eyni işlənər, sam işlənməz. Ancaq bu tam doğru fikir deyil. Çünki if-dən sonra sam da istifadə olunur. Nə zaman? Şərt budaq cümlələrində. Məsələn, deyirik ki, if you have some books, if you have some books, put them on the shelf. Shelf. Yəni gördüyünüz kimi burada nədir? Şərt budaq cümləsidir. Şərt budaq cümləsində biz istifadə edirik. If-dən sonra some-ı da istifadə edirik. Şərt budaq cümləsində if-dən sonra gələn cümlə inkardırsa orada any istifadə edirik. If-dən sonra any nə zaman istifadə olunmaz? Vasitəsiz nitqi, vasitəli nitqi çevirəndə biz if-dən sonra any istifadə edirik. Niyə? Deməli, normal nəqli cümlədə deyək ki, she said, dırnaq arasında deyək ki, do you have any books? Gördüyünüz kimi bu ümumi sual cümləsidir. Biz ümumi sual cümləsini vasitəli nitqə keçirdəndə bağlayıcı kimi if-dən istifadə edirik. Deyirik ki, she asked if I had any books. Baxın, gördüyünüz kimi burada if-dən sonra niyə any işlətdik? Çünki bu tamamlıq budaq cümləsindəki if vasitəsiz nitqin vasitəli nitqə çevrilməsində, yəni ki, dırnaq arasındakı ümumi sual cümləsinin çevrilməsində olan bir cümlədir. Bunu çevirərkən biz buradakı any-ni any olaraq da veririk. Çünki bu sual cümləsidir. Sual cümləsini çevirəndə bilirsiniz ki, ümumi sual cümləsini biz vasitəli nitqə çevirəndə orada if-dən istifadə edirik. Bu şərtlər altında bəli, if-dən sonra any işlənir, sam işlənmir. Amma şərt budaq cümləsində any də işlədə bilərsiniz, sam da işlədə bilərsiniz. İndi isə oldan danışaq. Deməli, all özündən sonra bu şəkildə, yəni ofsuz, özündən sonra sayıla bilməyən isim tələb edir və yaxud sayıla bilən cəm isim tələb edir. All özündən sonra bəzi ifadələr var ki, onlarda sadəcə tək isim tələb edir. Amma normalda all özündən sonra cəm isim tələb edir, bir də sayıla bilməyən isim tələb edir. Əgər of quruluşu varsa, alldan sonra all of. Bunlardan sonra isə cəm isim istifadə olunmalıdır. Cəm. Düzdür, müəyyən testlər falan var ki, orada mən rast gəlmişəm ki, all of-dan sonra veriblər sayıla bilməyən isimi. Xeyr, sayıla bilməyən isim işlənmir all of-dan sonra. Sayıla bilən cəm isim işlənir. All of the girls, məsələn. Burada da all of-u verəndə biz artıq o xüsusiləşir. All of the girls in our class deyə bilərsiniz. In our school deyə bilərsiniz. Bunu all of the girls in the world deyə bilməzsiniz. Deyirsiniz ki, all girls in the world.
Ümumi mənada danışanda orada biz ofisiyel quruluşundan istifadə etmirik. Deməli, olu biz, biz not all deyə bilərik, amma all not demirik. All not istifadə olunur informal English'da. Məsəl üçün, not all girls, not all girls deyə bilərik. Amma all girls don't bu şəkildə istifadə informal English'a xas bir xüsusiyyətdir. Sonra olun deməli dedik biz olofdan sonra cəm isim istifadə olunur. Olofdan sonra oldan sonra ancaq həm cəm həm sayılə bilməyən isim istifadə olunur. All tutaq ki water. All girls. Amma öz olun özü tək olanda, olun özü tək olanda xəbəri tək də tələb eləyə bilər, cəm də tələb eləyə bilər. Yəni əgər all hər şey mənasındadırsa, bu zaman biz onun xəbərini tək veririk. Yox, ol əgər ham mənasındadırsa, bu zaman onun xəbəri cəm olur. Olun ifadələri isə bütün qrammatika kitablarında var. Oldan sonra tək işlənən ifadələr, oldan sonra Z artikli gəlib tək istifadə olunan isimlər, hansı ki, all day var, all the day var və s. Onlar bütün qrammatika kitablarında yazılıb. Vaxt itkisi olmasın deyə mən onları indi yazmıram. İndi keçək digər təyin ediciyə. İndi isə both, neither, either və yaxud both, neither, either. Yəni iki cür tələffüz olunur. Neither, either və yaxud neither, either kimi tələffüz olunur. Bu ikisindən ikisi də deməkdir. Bu ikisindən heç biri deməkdir. Bu da ikisindən biri deməkdir. Yəni, yadda saxlayaq. Əgər testin şərtində iki isim verilibdirsə də, bu ikisi də deməkdir. Bu ikisindən heç biri deməkdir. Bu da ikisindən biri deməkdir. Bunu yadda saxlayaq. Çünki iki isim verilibsə də bunları saxlayıb yerdə qalan variantları silirik. Yox, ikidən çoxdursa artıq və yaxud bir də nədirsə bunları silirik. Yerdə qalan variantları saxlayıb onların arasında seçim eləyirik. Baxaq indi, boss hər ikisi deməkdir. Boss özündən sonra ismi bir neçə quruluşda tələb edir. Məsəl üçün, both girls. Both of the girls. Bir də both the girls. Gördüyünüz kimi, hər üç halda özündən sonra cəm isim tələb etdi. Boss özündən sonra cəm isim tələb edir və hər ikisi deməkdir. Boss həm də istifadə olunur bir başqa, yəni paralel bağlayıcı deyirlər. Yəni bu paralel bağlayıcılar kimi istifadə oluna bilir. Both and. Both and. Və bu zamanda burada da isim alır, burada da isim alır və o isimin isimdən asılı olmayaraq sonda xəbər cəm olur. Cəm xəbər veririk. İndi gəlirik neither. Neither deməli istifadə olunur, özü inkarlıq bildirir, inkar sözüdür. Bundan əlavə cümlədə inkarlıq olmur. Neither ikisindən heç biri deməkdir. Neither istifadə olunur, özü təksimlə, məsələn neither girl. Amma of quruluşu ilə istifadə olunanda özündən sonra cəm isim tələb edir, xəbər də tək olur. Neither girl has deyirik. Neither of the girls. Bu bəzi ədəbiyyatlarda bunun xəbərini də cəm verirlər. Xəbəri cəm də verə bilirlər, tək də verə bilirlər. Amma bizdə Azərbaycanda bilirsiniz ki, bunun xəbərini həmişə cəm götürülüb, həmişə tək götürülübdür. Yəni, Nazirov'un xəbəri tək olur deyə belə bir yəni, testləri də edərkən bu qayda orada tətbiq olunur. Həz deyəcəyik. Sonra ayda da not deməli, ayda, not ayda bərabər nazir deməkdir. Amma təkcənə özü isə İkisindən biri deməkdir. Ya o, ya bu mənasında. O da özündən sonra nazir kimi təksim tələb eləyir. As a girl. Və ofla işlənərkən özündən sonra cəm isim tək xəbər gəlir. Məsələn, as a either of the girls has. Bu şəkildə istifadə olunur. Neither və either özü də boss kimi, boss necə and gətirdisə, paralel bağlayıcı kimi, neither və either
özü de özlerinden sonra koşa bağlayıcı yarada bilir. Məsələn deyək ki, Nazi the teacher nor neither nor the students bu şəkildə istifadə oluna bilir. Paralel bağlayıcı deyilir buna. Bunlardan sonra, neither'dan sonra nə gəlirsə, məsəl üçün bir söz gəlirsə, nor'dan sonra da o gəlməlidir. Neither'dan sonra phrase gəlirsə, nor'dan sonra da phrase gəlməlidir. Neither'dan sonra cümlə gəlirsə, nor'dan sonra da cümlə gəlməlidir. Ona görə buna diqqət yetirmək lazımdır ki, neither ilə bu paralel strukturdur mu? Əgər paralel struktur deyilsə, neither ilə or işlənə bilir. And-in alternativi olaraq. Məsələn deyək ki, neither of the girls of the girls has a pen or a pencil. Burada or nəyin alternatividir? Hansı cümlənin alternatividir deyək. Either of the girls daha doğrusu not either not either of the girls has a pen or a pencil bu şəkildə istifadə olunur və yaxud deyirik ki either of the girls has a pen and a pencil. A pencil. Gördüyünüz kimi burada and'in alternativi inkar cümləsində or oldu. Və neither burada sadəcə bir təyin edici funksiyasında da yəni istifadə olunur. Yəni burada əvəzlikdir. Gördüyünüz kimi özündən sonra isim gəlmişsə deməli əvəzlikdir isimin yerində işlənib. Burada gördüğünüz gibi paralel bağlayıcı değil. Paralel bağlayıcı olan da neither'dan sonra ne gelirse nor'dan da sonra o gelmelidir. Burada neither of the girls has a pen gelirse de burada or'dan sonra o quruluş gelirse or səhv verilibdir. Onda nor olmalıdır. Yox, eğer o quruluş gelmişse bu sadece həmcins üzvə verilmiş bir ordursa bu zaman orada biz neither'dan or'u istifadə edə bilərik. O hansı cümlənin alternatividir? Neither'dan olan nəqli cümlədəki and ilə verilmiş variantdır. Bu şəkildə, yəni neither nor, either or istifadə olunur. Both da dediyim and-lə birləşir. And-lə birləşərkən yenə də paralel bağlayıcı yaradır. İndi keçək digər təyin edicimizə. Daha indi bunlara. Deməli, a little, a few-dan danışaq. A little, a few biraz bir qədər, bir neçə deməkdir. Yəni, biraz bir qədər, bir neçə hansı miqdar bildirən sözü dedik. Yəni, hansı təyin edicini dedik? Some. Və bu deməkdir ki, some bərabərdir. A little. A few. Some-dan sonra, əgər a little əvəz edirsə some, özündən sonra sayıla bilməyən isim gəlir. Əgər a few-nu əvəz edirsə sam, özündən sonra sayıla bilən cəm isim gəlir. Deməli, a little, a few nəyə bərabər oldu? Sam-a bərabər oldu. Yəni, biz a little-dan sonra istifadə edirik sayıla bilməyən isim, a few-dan sonra istifadə edirik sayıla bilən cəm isim. A little, a few da özləri də gördüyünüz kimi of yoxdur. Of əlavə edəriksə, of-dan sonra burada təyin edici olmalıdır. A little of the water, a few of the girls. Bu şəkildə istifadə olunur. A little və a few-nun özünün only ilə birləşməsi var. Və bu zaman biz a little ilə a few-nu istifadə edə bilirik deyə, biz bu zaman some-ı da istifadə edə bilirik only ilə. Məsələn deyək ki, only a few. Only a little. Only some. Lakin, only a few, only a little artıq burada məna inkarlaşır. Not enough deməkdir burada. Just a few, just a little da yenə not a few not enough deməkdir. Yəni kifayət qədər deyil. Məsəl üçün only a little, only a few bərabərdir little
few'ya. O da beraber de not enough. Ama biz few'nu biz quite'la istifade etsek, a little quite'dan istifade olunmurak əsl ingilis dilinde. Əsl ingilis dilinde quite bit deyirlər a little'ın əvəzinə. Ancaq bizdə istifadə olunur, bizdə deyilir. Yəni az English'da bu, yəni bu strukturu veriblər. Yəni quite a little da deyilir. Amma əslində baxmayaraq ki, quite a few kimi istifadə olunur. Bu quite-dan da birləşir, ancaq bu zaman o many deməkdir. Quite a few girls bərabərdir many deməkdir. Yəni bu böyük miqdardır. Ancaq bu kiçik miqdardır. Bu onları just-la da əvəz edə bilərik. Bu şəkildə yəni istifadə olunur. Onlardan sonra few gəlirsə yer, o istifadə olunur cəm isimlə. Onlardan sonra little gəlirsə sayıla bilməyən isimlə istifadə olunur. Onlardan sonra some gəlirsə həm sayıla bilən cəm isimlə, həm sayılmayan isimlə istifadə olunur. Only a few, only a little bərabərdir. Little ilə few deməkdir. O da bərabərdir not enough deməkdir. Yəni bunların üçünü də eyni biz istifadə edə bilərik. Yəni cümlələrdə üçünü də eyni mənada istifadə edə bilərik və bu da parafraz qaydalarına kömək eləyir. Yəni sinonim şəklində yazdım. Deməli indi gəlirik biz little ilə few-ya. Little ilə few dediyim kimi only a little, only a few-ya bərabərdir. Little and few özü həm də not much, not many deməkdir, not enough deməkdir, only a few, only a little deməkdir. Yəni, biz bunları inkar cümləsində istifadə edə bilmərik. Biz həmçinin a little ilə a few-nu da biz inkar cümləsində istifadə eləmirik, inkar cümləsində istifadə olunmur. Onlar nəqli cümlədə istifadə olunur, amma cümlə inkar məna daşımır. Ancaq little ilə few artıq not enough deməkdir, not much deməkdir, not many deməkdir. Ona görə də bunu biz inkar cümləsində istifadə eləmirik. Əgər cümlədə little ilə few varsa, onun tag question-ı artıq təsdiq qayıdır, inkar qayıtmır. Bu şəkildə. Həmçinin eləcə little ilə few da özündən sonra of, sonra özlərinə uyğun isim tələb edə bilirlər. Little of the water deyirik, sayıla bilməyən isim. Few of the girls deyirik. Həmçinin little-ın, few-nun özünün də müqayisə və üstünlük dərəcəsi var. Little-ınki less-dir, few-nunki favor-dir. Bu şəkildə, yəni bunlar müqayisə dərəcəsində də özlərinin istifadə olunduğu isimlə istifadə edilə bilirlər. Və həmçinin özləri tək də istifadə oluna bilirlər. Tək həm əvəzlik kimi istifadə oluna bilərlər. Məsəl üçün, I have, tutaq ki, little Jews. Məsələn, biz bunu əvəzli kimi necə istifadə edirik? Do you want me və yaxud bir dənə cümlə deyək burada. Do you want Jews? Bu zaman deyirik ki, cavab olaraq. Yes, I have little. Yəni, I have little Jews. Yəni, not enough Jews. Bu mənada orada little-ı biz əvəzli kimi istifadə edə bilirik. Həm də little zərf kimi də istifadə oluna bilir. Məsələn, wait a little. Biraz gözlə. Bu mənada little zərf kimi istifadə olunur xəbərdən sonra gələrsə. Əgər isim əvəz edərsə, əvəzli kimi istifadə olunur. Özündən sonra söz gələrsə, yəni özündən sonra isim gələrsə, bu zaman orada istifadə olunur sifət funksiyasında, yəni təyin funksiyasında. İndi isə so və saçdan danışaq. So, saç. So zərfdir. Saç isə əvəzlikdir. So zərf kimi özündən sonra isim tələb eləmir. Yəni, özündən sonra isim gəlməz. So əgər isimlə işlənəcəksə, arada numerativ söz olmalıdır. Məsələn, so much, so many, so little, so few. Həmçinin so-nun yanına bir dənə də to-nu artıraq, çünki to da bu quruluşdadır. Deməli, so much water, so little Jews. Sonra, so many books, so few girls. Bu şəkildə
Yani so istifadə olunur isimle özündən sonra ne gelirse bu sözler gelirse. So sıfat isim olmaz. So plus adjective plus noun olmaz. So'nun ne bu yanına ne öbürsü yanında article istifadə olunabilmez. Ne e article, ne z article, ne an article. Yani ümumiyyətlə article istifadə olunabilmez. Deməli, to da həmçinin, to'dan sonra da artikıllar istifadə olunmur, to'dan sonra da sifət isim gəlmir. Lakin bir quruluş var, so'nun quruluşu. Bu təkcə so'ya, to'ya ait deyil. Bu bir neçə var ki, onlarla isim bir forma var, o cür istifadə olunur. So, as, how, to, that, this. Eğer burada zaten zesin funksiyasını soruşturlar, zetsiz burada zerflik mənasında istifadə, zərf mənasında istifadə olunur. Bu vuruluş necədir? Bunlar, bu sözler. Deməli, so ilə bir dənə bunlara ait, hamısına ait misal çəkirəm. So beautiful. A girl. Girl deyilən bir kuruluş var. Biz burada artikel mütləq şəkildə e artikeli verməliyik. Həmişə tək isim istifadə etməliyik. Biz burada z artikel verib tək isim istifadə edə bilmərik. Biz burada sayıla bilməyən isim istifadə edə bilmərik. Biz burada cəm isim istifadə edə bilmərik. Yalnız quruluş olaraq so, sifət, artikel tək isim olmalıdır. Eyni qaydada as beautiful girl, as beautiful a girl as. Ondan sonra too beautiful a girl deyə bilərik. That beautiful a girl deyə bilərik. This beautiful a girl deyə bilərik. How beautiful a girl deyə bilərik. Ne zaman ki biz həmin bax buradakı so'ya, burada yazılan as'a, burada yazılan to'ya, burada yazılan this'e sual vermek istəyiriksə. How beautiful a girl strukturu sual cümləsində olur. Əgər sonda nida işarəsi varsa, o zaman how beautiful the girl deyəcəyik. A girl deməyəcəyik. Çünki əgər bizdə sual işarəsidirsə də a girl. Sual işarəsi deyilsə, nidadırsa, onda artıq z istifadə edəcəyik. İndi gəlirik səcə. Səcdən sonra biz much, many, little, few miqdar bildirən söz kimi istifadə etmirik. Sağdan sonra yalnız gəlir a lot of. Bundan sonra da ya countable plural noun ya da uncountable noun istifadə olunur. Yəni sağdan sonra a lot of gəlirsə ya countable plural ya da uncountable noun istifadə olunur. Sağdan sonra isim istifadə olunur. Such plus noun. Ve burada biz adjektiv istifadə edə bilərik. Yəni edə bilərik, etməyə də bilərik. Sadəcə yol məsələn. Biz amma so'dan sonra birbaşa ya zərf ya sifət istifadə edirik. Yenə deyirəm, so sifət isim gəlməz, amma sadəcə sifət isim gələ bilər. Deməli, məsələn, sağ, xüsusilə özüm bu sifəti seçdim. Such a little girl. Little, yani a little miqdar bildirən söz kimi sajdan istifadə olunmaz. Ama sifət kimi biz onu istifadə edə bilərik. Such little girls. Gördüyünüz kimi bu artikel girl'un artikelidir. Bu little de burada balaca mənasındadır. Ve biz bu strukturla sayılabilmeyen isim istifadə edə bilmirik. Çünkü sayılabilmeyen ismin balacası, böyüğü olmur. Sayılabilmeyen ismin forması olmur. Ona biz çox çoxlu deyə bilirik. Bu baxımdan sadəcə little gəlirsə, bundan sonra sayılabilmeyen isim gəlirsə, bu səhvdir. Yox, əgər sayılabilen isim gəlirsə, artikel verilibsə tək isim, artikel verilmirsə cəm isim gəlirsə, bu doğru cavabdır deməkdir testlerde. Sonra sadəcə özü təkcə də istifadə olunabilir əvəzlik funksiyasında. Bu şəkildə başqa, yəni bunlara ait izah, deməli sadəcə gördü deyə bilirik. Sadəcə beautiful girl da deyə bilirik. Bu şəkildə. İndi isə sizdən enough haqqında danışacağıq. Enough haqqında məlumat verəcəm sizə. Enough. Kəmiyyət bildirir. Həm keyfiyyət bildirir. Enough əgər kəmiyyət bildirirsə, özündən sonraki ismi təyin edir. Yox, əgər keyfiyyət bildirirsə, özündən əvvəl gələn sifət və zərfi təyin edir.
Əgər bu keyfiyyət bildirirsə, özündən əvvəl gələn sifət və zərfi təyin edirsə, yanındakı ismin cəm, tək, sayılan, sayılmayan olması önəm daşımır. Çünki inaf artıq zərf və sifətin keyfiyyətini bildirir. Məsələn, deyirik ki, beautiful enough. Enough. Biz bu quruluşu həm tək isimlə istifadə edə bilərik. A beautiful enough girl. Həm cəm isimlə istifadə edə bilərik. Beautiful enough girls. Həm də indi beautiful ilə biz sayıla bilmirik. Məsələn, deyək ki, beautiful, nə deyək, what yazım da, yəni, misal olsun. Həm də sayılmayan isimlə istifadə edə bilərik. Əgər bu keyfiyyət bildirirsə, keyfiyyət bildirərkən özündən əvvəl gələn sifət və zərfi təyin edir. Yəni, a beautiful girl necə deyiriksə də, a beautiful enough girl deyiləcə deyirik. Beautiful girls-u necə deyiriksə də, beautiful enough girls-u deyiləcə deyirik. Artıq burada beautiful-un tərkib hissəsi olur bu enough. Bir özündən sonra bir enough gəlirsə, o artıq onun tərkib hissəsi olur. Bir də enough kəmiyyət bildirir. Özündən sonra gələn ismin kəmiyyətini bildirir. Olmayana da kifayət qədər deyil. Burada qızın gözəlliyi kifayət qədərdir. Ancaq biz kəmiyyət bildirəndə qızların sayı kifayət qədər deyilir. Məsəl üçün, beautiful enough girls deyiriksə də, gözəlliyi kifayət qədər olan qızlar deyirik. Amma enough beautiful girls deyiriksə də, burada kifayət qədər gözəl qız deyirik. İndi gəlin ki, kəmiyyət bildirən formasına keçək. Kəmiyyət bildirəndə, Enough ilə ya countable plural, yəni sayılan cəm isim, ya da ki uncountable nouns işlənir, ya da sayıla bilməyən isim işlənir. Çünki kəmiyyət bildirəndə biz bir dənə ismin kəmiyyətini bildirmirik. Biz cəm ismin kəmiyyətini bildiririk, sayıla bilməyən ismin kəmiyyətini bildiririk. Və bu zaman enough-dan sonra sifət istifadə edə bilərik. Məsəl üçün, enough beautiful girls, enough pure water. Bu şəkildə istifadə edə bilərik. Dediyim kimi, əgər enough İsmi təyin edirsə, kəmiyyət bildirir. Əgər enough sifəti zərfi təyin edirsə, keyfiyyət bildirir. Orada sifətin və zərfin keyfiyyətini kifayət qədər olduğunu deyir. Və bəzən belə bir quruluş gələ bilər, sizin qarşınızda ola bilər. Deyək ki, məsəl üçün, beautiful və yaxud clever. Enough. Beautiful girls. Və yaxud, gördüyünüz kimi burada clever enough, bu artıq buna birləşdi. Bunun artıq yanında biz hər cür isim istifadə edə bilərik. Əgər tək istifadə eləsək, a clever enough beautiful girl deyəcəyik. Bu şəkildə, yəni bu zaman burada sonda gələn bu beautiful ismin təyin edicisidir. Bu enough isə clever sözünün təyin edicisidir. Bu şəkildə belə bir struktur qarşınıza çıxa bilər hardasa, yəni var kitablarda. Xarici kitablarda var. Sonra enough-ın keyfiyyət və kəmiyyət bildirdiyini dedik. İndi keçək növbəti təyin edicimizə. İndi isə very-nin istifadəsindeyim. Very özündən sonra miqdar bildirən sözlər very many, very few, very much, very little. Bu özündən sonra artikl gətirməz. Bunlardan sonra deməli many ilə few-dan sonra countable plural işlənir. Very many girls, very few girls, very much water, very little water. İstifadə olunur. Yəni, verinin də istifadəsi budur. Əgər mən verdən sonra sifət gətirirəmsə, o zaman sondakı ismə görə artıqlı verdən əvvəl istifadə edəcəm. Məsələn, a very beautiful girl və yaxud very beautiful girls. Bu şəkildə very pure water. Bu şəkildə istifadə olunur. İndi isə each və every-dən danışaq. Each və every. Hər ikisi özündən sonra tək isim tələb edir. Yəni, hər ikisindən sonra tək isim gəlir. Each girl, every girl. Deməli, iki dənə
isimdən bəhs olunursa, məsəl üçün, onda biz each girl deyəcəyik. Məsəl üçün, söhbət iki nəfərdən gedirsə, each of the girls deyəcəyik. İki nəfərdən söhbət gedirsə. Yox, ikidən artıq isimdən söhbət gedirsə, artıq orada biz every-ni orada istifadə edəcəyik. Yəni, burada əgər çoxlu uşaqlardan söhbət gedirsə, every child deyəcəyik. Yəni, onların hər biri mənasında every child deyəcəyik. Əgər iki uşaqdan söhbət gedirsə, onun hər biri demək istəyiriksə, bu zaman each-dən istifadə edirik. Each ümumiyyətlə inkar cümləsində işlənməz. Onun yerinə inkar cümləsində non işlənir. Non-dan istifadə edirik onun yerinə biz inkar cümləsində. Every isə every not olmur, amma not every olur. Ümumiyyətlə, bir dənə some-dan başqa, some plus not olur. Yerdə qalanlarının, məsəl üçün, many, much, enough, sonra every, all. Bunlardan əvvəl gəlir not. Notu biz bunlardan əvvəldə istifadə edirik. Not many, not much, not enough, not every, not all. Bu şəkildə. Bunlardan sonra gəlmir inkarı. Bunlardan əvvəl gəlir. Not either. Bunlardan əvvəl istifadə olunur not. Bunlardan sonra not istifadə olunmaz. İş inkar cümləsində işlənmədi. Deməli, işi biz off-la işlədib. Yanında cəmi isimdə istifadə edə bilərik. Bu zaman xəbər tək olur. Lakin, məsələn, deyirik ki, each of the girls has a book. Gördüyünüz kimi has oldu. Each girl has a book da deyə bilərik. Lakin cəm isim plus each gələrsə, bu zaman cəm xəbər olur. Məsələn, they each have each have books. They each have a lot of books da deyə bilərik. Gördüyünüz kimi burada xəbər öz mübtədası ilə uzlaşdığı üçün, they mübtədası olduğu üçün burada artıq içə diqqət yetirmirik, have veririk. Each və every cümlənin əvvəldə verilirsə, özündən sonra and-lə, vergüllə neçə isim gəlir gəlsin və yaxud every boy, every girl və s. belə düzülsə də xəbər tək olacaq. İş də onun kimi, xəbər tək olacaq. İçi biz off-la işlətdik. İçi tək də istifadə edə bilərik. Tək də istifadə edib yanında xəbəri biz tək verə bilərik. Amma every heç vaxt təkcə işlənə bilməz. Every off-la işlənə bilməz. Every isimsiz işlənə bilməz. Biz every-ni every has deyə bilmirik. Amma each has deyə bilirik. Every-dən sonra birbaşa xəbər gəlmir. Every həmişə sifət rolundadır. Every əvəzliyi ola bilmir. Amma each əvəzlikdə ola bilir. Bu şəkildə indi isə keçək digər təyin edicimizə. Digər təyin ediciyə keçməzdən əvvəl evri haqqında bir başqa məlumat da verim. Evri, deməli, cəm isim, cəm say, məsəl üçün, evri two weeks deyə bilərik. Burada yəni, hər iki həftədən bir deməkdir. Evri three weeks, hər iki həftədən bir deməkdir. Bu şəkildə, biz every-dən sonra say işlədib, sonra isə isim cəmdə verə bilərik. Bu özü bir phrase-dir, ifadədir. İndi isə gəldik other, bir də another. Another deməkdir. Özündən sonra tək isim tələb edir. Biz indi danışaq other-dən ayrıca. Other həmişə sifət rolunda olur. O isimsiz yalnız o some girl, some girl or other dediyimiz yerdə bir isimsiz istifadə oluna bilər. Bu da bir ifadə olduğu üçün ifadənin tərkib hissəsidir. Amma əks halda other heç vaxt isimsiz işlənə bilməz. Yəni pronoun ola bilmir. Other isimsiz işlənəcəksə yanına mütləq cəm şəkildə salınmalıdır. Məsələn, others deyə bilərik. Other ümumi mənada digərləri, başqaları deməkdir. Digər insanlar, başqa insanlar deməkdir. Ümumi mənada dünyadakı digərləri. O məsələn deyək ki, görürsüz cəmaat falan iş görür. Biz etmirik. Bu mənada other people deyilir. Ümumiyyətlə başqalarından söhbət gedərkən istifadə olunur. Other-dən sonra ya cəmi isim gəlir, ya sayıla bilməyən isim gəlir. Other girls, other, tutaq ki, Jews istifadə olunur. Və other-dən əvvəl əgər təyin edici gəlirsə,
O zaman Azər orada sifət rolunda da qalır. Lakin təyin edici uyğun isim istifadə edirik. Məsələn, Sam, Azər. Sama görə nə isim istifadə edəcəyik? Ya cəm, yəni countable, plural ya da uncountable noun. Məsələn, no Azər dedik. No-dan sonra necə isim istifadə olunur? Ya cəm, tək, sayılmayan. No-dan sonra hər cür isim istifadə olunur deyə biz orada hər cür isim istifadə edirik. Və yaxud Z artikli olur. Z-dən sonra necə isim istifadə olunur? Sayıla bilməyən isim, sayılacaq isim, countable singular isim də istifadə olunur Z-dən sonra. Yəni, gördüyünüz kimi, əvvəlki təyin ediciyə görə biz Z-dən sonra isim veririk. Əvvəlki təyin ediciyə görə. Və xəbər də onlarla uzlaşır. Yenə deyirəm, Azə özü istifadə olunur ya cəm isimlə, ya da sayıla bilməyən isimlə. Yox, əgər Azədən əvvəl təyin edici gəlirsə, sondakı isim o təyin ediciyə görə istifadə olunur. Yəni, burada Azədən əvvəl təyin edici gəlirsə, hər cür isimlə istifadə olunur deyil, anlayış deyil. Əvvəl gələn təyin ediciyə görə biz sondakı ismi ona uyğun veririk. Azə plus isim olanda dünyadakı başqaları, dünyadakı digərlər deməkdir. Amma Azə deyiliksə də, bu, yerdə qalanı deməkdir və əvvəldə nə isə say verməlidir. Məsələn, ikincidən sonuncu da deyə bilərik buna, yerdə qalanı da deyə bilərik. Zərəst, məsələn, zərəst bərabərdir, azı deməkdir. Məsələn, she has three sons. One of them a teacher, the others or the other sons are doctors. Deməli, Azər özü təkcə də işlənə bilir. Əgər tək ismə istinad etsəkdir. Məsələn, desəkdi ki, she has three sons, two of them are teachers, but the other is a teacher, də deyə bilərik. But the other son is a teacher, də deyə bilərik. Və yaxud bu quruluşu desəkdi, yerdə qalan iki dənə olur, deyə ona istinadən. Ya deyirik, the other sons və yaxud deyirik ki, the others are doctors. Bu şəkildə istifadə olunur. Yerdə qalanı deməkdir. İkincidən sonuncu deməkdir, yerdə qalanı deməkdir. Bu şəkildə, yəni Azə, yəni Z artikli ilə işlənəndə o şəkildə deyilir. Gəlir yenə Ənazəyə. Ənazə isə özündən sonra tək isim tələb edir, tək isimlə işlənir. Dediyim kimi, Azədən əvvəl nə təyin edici gəlirsə, ondan sonra da o isim gəlməlidir. Təyin edici gördüyünüz kimi, burada əndir. Ən olduğu üçün burada biz nə veririk? Singular noun veririk. Ənazə görür, yəni sayılan tək isim istifadə olunur. Sayılan tək isim istifadə olunur. Ənazə isə eynisindən digəri deməkdir. Məsələn, alma yeyirsiniz, bitirirsiniz, deyirsiniz ki, give me another one. Give me another apple. Və ya bu şəkildə istifadə edirsiniz. Yəni, another özü də some-la birləşmə yarada bilər. Daha doğrusu, one-la birləşmə yarada bilər. One əgər əvvəldə isimdən gəlibsə, sonda another deyə bilərik isimsiz. Amma əks halda one yoxdursa, biz Ənazəni heç vaxt isimsiz istifadə edə bilmərik. Ənazə özündən sonra tək isim tələb edir. Niyə? Çünki ən artikli var Azədən əvvəl. Ənazənin mənası nədir? Eynisindən digəri. Eynisindən digəri. Məsəl üçün, eyni paltardan digəri, eyni maşından digəri mənasında istifadə edir isə eynisindən digəri deməkdir. Azə nə oldu? Digərləri, başqaları, yəni dünyadakılar, ümumiyyətlə danışarkən. Zəazə nə oldu? Zərəst, yerdə qalanları və yaxud ikincidən sonuncusu. Ənazə nə oldu? Deməli, ənazə isə eynisindən digəri deməkdir. Ənazə də evri kimi özündən sonra, sahib sonra isə cəm isim gətirə bilir. Məsəl üçün, ənazə və time distance olmalıdır burada. Ənazə 2 miles. Bu şəkildə ənazə 50 minutes və s. bu şəkildə biz ənazəni istifadə edə bilərik. Bir də ki, bizim bir ifadələrimiz var. An amount of
Diluv. Bunlardan sonra demeli uncountable noun istifadə olunur. An amount of water. A deal of water. Deal'ın yani artıklın arasında great. Great sözü de istifadə oluna bilər. Yani her hansı bir sifət istifadə oluna. A great deal of mesela. İstifadə oluna bilər. Yani o zaman da yeni özündən sonra təyin edici olarak biz nə istifadə edirik? Təyin edici nədir? İsim olarak biz istifadə edirik. Sayıla bilməyən isim. Bu şəkildə. Çalışdığım qədər bütün təyin edici sözlərdən və onların da yanında pronoun, yəni isimsiz işlənən həmin o miqdar bildirən sözlərindən çalışdığım qədər sizə məlumat verə bildim. Əgər nəsə sualınız olarsa, şərh bölməsində qeyd edə bilərsiniz. Əgər izahımız xoşunuza gəldisə, izahımızı bəyəndisə, bəyənmə tuşuna basın, abunə olmayanlar abunə olsun. Sağ olun, sağlıqla qalın.